Salam hörmətli izləyicilər, İsmaili rayonundan sizi salamlayıram. İsmaili rayonu Sumağallı kəndində torpaq sahəsi satışa çıxıbdır. Kommunal xəttləri var, 21 sotdu, qaz xətti var buradan keçir, elektrik xətti var. 21 sotdu, yaşayış massivindədir, qonşuları da var. Ətrafı dəmirlə hasarlanıb. Dəmirlə hasarlanıb belə. 21 saat bağ sahəsidir. 30 min manata təklif olunur. Çox gözəl yerdədir. Mənzərəli dağlıq yerdə. Bax gördüyünüz kimi ətraf hamısı dağlardır. Yaxınlıqdan 300-400 metrdən göy çayçayı keçir. Magistral yollar yaxındır. Asfalt yoldan, kəndin içindən keçən asfalt yoldan 100 metr içəridədir. Gördüyünüz o dağın ətəyindən Bakı-Qəbələ magistral keçir. Yola da yaxındır məsafəsi. Bağ evi tikintisi üçün çox gözəl yerdədir. Səfalı, dağ mənzərəli ərazidədir. Videonun aşağısında nömrə qoyacağım. Ətraflı məlumat almaq istəyən zəng eləsin. Qiyməti 30 min manatdır. Cüzi razılaşma olacaq. Rəhlərinizi gözləyirəm inşallah.